etdir. IŞİD terror qruplaşması dəstəyi hardan alır? Bu məsələnin araşdırılmasında ortaq mövqe tutmalıyıq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Rusiyalı həmkarı Vladimir Putinlə birgə keçirdiyi mətbuat konferansında belə bir bəyanatla çıxış edib. 3 saat davam edən görüşdə tərəflər daha hansı məsələləri müzakirə edib? Bu barədə İlkin Kərimov xəbər verir. Rusiya və Türkiyə prezidentləri Qazpromla Türkiyəyə təbii qazın təchizatının artılmasına dair razılığa gəliblər. Vladimir Putin bildirib ki, Rusiya tezliklə Türkiyənin yanacağı olan tələbatını nəzərə alaraq bu ölkəyə qaz təchizatını ilə 3 milyard kub metr çatdıracaq. Rusiya dövlət başçısı Cənub axını qaz boru xətti layihəsini dayandırmaq məcburiyyətində qaldığını bildirib. Putin bunu Bolqarıstanın layihədən imtina etməsi ilə əlaqələndirib. Rusiya Federasiyası olaraq bu layihənin icrasını davam etdirməyəcəyik. Qara dənizdə qaz boru xəttinin tikintisinə başlamayacağıq. Bolqarıstan tikintiyə razılıq vermir deyə layihəni başlayıb sonradan dayandırmaq heç bir məntiqə sığmır. Prezidentlər eyni zamanda Suriya məsələsinə toxunub. Suriya probleminin həllində bu iki ölkə başçısının fikir ayrılıqları olduğu sirr qalmasa da, Erdoğan terrorla mübarizədə iki ölkənin əməkdaşlığını vacib sayıb. Suriyədəki mövcud yönetimin, yani zulmeden, katleden, terör estiren mövcud yönetimin bu durumlarını çok açıkça tabii ki ben ortaya koydum. Erdoğan 300 min insanın öldürüldüyü Suriyanı bu hala Əsədin saldığını vurğulayıb. Rusiya lideri Vladimir Putin isə hər iki dövlətin Suriyada xaosun baş verməsinə qarşı olduqlarını deyib. İraqda olduğu kimi Suriyada da terrorçu qruplaşmaların güclənməsini istəmirik. Statın sonu. Türkiyə, Rusiya prezidentləri eyni zamanda Rusiyanın bu yaxınlarda ilhaq etdiyi Kırım yarımadasında Kırım tatarlarının vəziyyəti ilə bağlı müzakirələr aparıb. Bildirilib ki, Kırım tatarlarının bütün hüquqları təmin olunur.